vaxtınız xeyir olsun. Ayrı bir izləyiciləri yeni iş həftəsində sizin qarşınızdayıq. Hər kəsə can sağlığı arzuluyuruq. Bugün bioloji təbabət klinikasından dəyərli mütəxəssisimizlə birlikdə skaliozlardan danışacağıq. Hər kəsin diqqəti bizdə olsun. Bioloji təbabət klinikası vaxtaşırı skalioz belə deyə, akademiyasını işə salır. Elə yayın gəlməsi ilə bağlı istirahətin başlaması ilə, yay tətilinin başlaması ilə əlaqəli məktəblilər üçün belə bir şərait yenidən yaradılır ki, onlar gəlib belə deyək, müalicələrini yay tətili müddətincə ala bilsinlər. Doktorumuzla birlikdə bu barədə danışacağıq. Diqqətiniz bizdə olsun. Birazdan ekranda nömrələri də görəcəksiniz. Əlaqə saxlaya bilərsiniz. Həkim fizioterapevt Nuriyə Əlibəyli Azərbaycan Tibb Universitetinin müalicə işi və profilaktika fakültəsini bitirib. 2001-2002-ci illərdə 4 saylı şəhər klinik xəstəxanasında internatura keçərək həkim terapevt ixtisasına yiyələnib. Bioloji təbabət üzrə Almanya, Kolumbiya, Rusiya, İsveçrə və Ukrayna mütəxəssisləri tərəfindən keçirilən homeosiniatriya, biopunktura, akupunktura, mezoterapiya, segmentar metamerik biotənzimləyici terapiya üzrə seminarların iştirakçısı olub və müvafiq sertifikatlar qazanıb. İstanbulda, Ankarada fizioterapiya üzrə keçirilən tibbi kurslarda iştirak edib, bu sahə üzrə təcrübə keçib. Fəqərə arası disk yırtıqları, protruziya, osteoxondroz, onurğa eğrilikləri, yastı pəncəlik, artroz, artrit, uşaq serebral iflici xəstəliklərinin fizioterapiya vasitəsi ilə müalicəsində uğurlu nəticələr əldə edib. Doktor, buyurun studiyamıza. Hoş geldiniz, hər vaxtınız xeyir olsun. Buyurun, monitorun yanına doktor. Ekranda gördüyünüz nömrələr barəsində deyim sizə. Tək gördüyünüz nömrə bizim canlı efirimizin nömrəsidir. Birbaşa yığmaq istəyən tamaşaçılarımız üçün nəzərdə tutulub. Həmin nömrə vasitəsilə bizi hər yerdən rahatlıqla və ödənişsiz yığa bilərsiniz. Çox saylı nömrələr isə bioloji təbabət klinikasına məxsusdur. Həmin nömrələr vasitəsilə hardan və necə müraciət edəcəyiniz, hansı xəstəliklərlə bağlı və qiymətlərlə bağlı öyrənə bilərsiniz. Çox xahiş, həmin suallarınızı sırf klinikanın belə deyək, əməkdaşlarına yönəldəsiniz. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Çox yaxşı xatırlayıram ki, bu dönəmlərdə biz həmişə bioloji təbabət klinikası mütəxəssisləri ilə bu skalioz akademiyası barəsində, məktəbi barəsində sizinlə danışırıq və hər yay gözəl bir şans tanıyırsınız valideynlərə. Bir ay boyunca skaliozla bağlı, yəni dayaq hərəkət sistemini xəstəliklər, yəqin ki, burada lordoz kifoz da daxil olar, eləmi? Əlbəttə, yəni burada tək skalioz deyil, məktəbə qədər onurğanın problemləri, bütün onurğa, dayaq hərəkət. Bir ay boyunca ödənişsizmi doktor? Ödənişsiz olacaq. Doktorun müayinəsi. Yəni, siz övladınızda skalioz varmı, yoxmu? Kifozdan, lordozdan əziyyət çəkirmi övladınız? Bunu bilmək istəyirsinizsə, bir şübhəniz varsa, əziz analar, övladınızı götürüb aparırsınız bioloji təbabət klinikasına və bu filiallara aid deyil, bunu da deyim sizə, çünki bilirsiniz, filiallar da var. Bu, Bakıdakı bioloji təbabət klinikasına məxsusdur. Gətirirsiniz, orada müayinədən keçirirsiniz, problem varsa 3 ay boyunca müalicələrinizi alırsınız. Doktor, çoxdur mu skaliozlar? Həddən artıq. Mən Osmanı da sizə verim. Gətirin zəhmət olmasa. Gəl Osman, gəl. Doktor, bir-bir deysək, müqayisə etsək, skalioz, lordoz və kifoz ən çox hansıdır? Ən çox rast gəlinən skalioz və ikinci yerdə kifoskalioz, yəni kifozla bir yerdə müşahidə olunan. Yəni çox təəssüf ki, bugün, yəni həddən artıq öncəki illərimizə baxdıqda statistika ilə, yəni uşaqlarımızda, yeni yetmələrimizdə həddən artıq artıbdır. Yəni hətta valideynlər sual verir, doktor, biz özümüz ailədə 5 uşaq olmuşuq, 6 uşaq olmuşuq, 3 uşaq olmuşuq. Niyə bizdə olmayıbdır? Bəs bu uşaqlarda yəni hardan gəlir? Yəni hətta inandırım sizi ki, bir ailədə 3 uşağın 3-ünə də baxsan, eyni problemi görə bilirsən. Yəni bir müddət bunun genetik faktorla olduğunu belə araşdırmağa çalışdılar. Yəni uzun illər, amma burada genetik bir faktoru hələ ki, bugünə kimi aşkarlanmayıbdır. Hələlik belə bir sübut yoxdur. Hələ ki, belə bir sübut olmadı ki, yəni bunun genlə keçən, yəni fərziyələr var idi, şübhələr var idi, amma tam da yəni bunun genetik bir faktor olduğu sübuta yetirilməyib, belə deyək.
Yəni uşaqlar arasında, yeni yetmələr arasında mən düşünürəm ki, bu bizim həyat tərzimizdir. Yəni yaşam tərzimizin dəyişməsidir. Əlbəttə nəzər salsaq 20 il, 30 il bundan əvvəlki həyat tərzi, yaşam tərzi yoxdur uşaqlarda. Təbii ki. Olduqca pasiv, yəni hərəkət, yəni fiziki aktivlik olduqca zəifdir. Yəni bu gün mən valideynlər tanıyıram ki, düzdür, bəzi hiperaktiv uşaqlar var. Biz bunu hamıya şamil eləyə bilmərik, amma çox faiz kütləsindən danışsaq, hətta bir çox valideyn tanıyıram ki, özü məcburən uşağı həyətə çıxmağa, oynamağa məcbur eləyir. Bu da nədən irəli gəlir? Sosial şəbəkənin həddən artıq inkişafı. Bəli, bəli. Mobil telefonlar, planşetlər. Bizim yəni bunlar eynisidir doktor. İnanın, yəni az qala qovuram həyətə ki, düşün yəni, bir hava alın. Yəni belə deyim ki, uşaqlarımız üçün əsrin bəlasıdır. Bəli. Yəni bundan nə valideyn çəkindirə bilmir, nə məktəb müəllimi çəkindirə bilmir. Doktor, hətta inanın artıq görürəm ki, o həddə gəlib çatmışıq ki, mən Türkiyə televiziyalarından birində maraqlı bir şey gördüm. Bəli. Hətta bununla bağlı çağrı mərkəzləri yaradılıb. Telefondan asılı insanlar üçün. Bəli, bəli. Yəni bu artıq bilirsiniz mi nə deməkdir? Yəni artıq yəni, dövlət səviyyəsində uşaq, belə bir şey olmuşsa, ki, zamanın keçdiyini belə bilmir ki, bəli, zaman mən nə qədər hansın, orada zaman nə itirmişəm. Qədər burada zaman itirmişəm. Ona görə də doktor, uşaqların bu özü də bir maniyadır. Bəli. Yəni necə ki burada narkomaniya, necə ki burada tabakomaniya var, bu özü də bir maniyadır artıq. Bəli, ona görə də bu mən belə deyərdim, yaşam tərzimiz və qidalarımız. Bəli. Və qidalarımızda yetərin qədər sümüyümüzdə olan minerallar yoxdur. Yəni bunun defisiti gətirib bu problemlərə çıxardır. Düzdür, səbəblər çoxdur. Anadan gəlmə, qazanılma, anadan gəlmənin özünün səbəbləri belə çoxdur. Dölün düzgün oturmaması, çox döllülük, dölün doğuş yollarında belə travması, boynun atlasın blokadası. Aha. Yəni bu kimi hallar belə gələcəkdə, məsəl üçün körpə uşaq biz bəlkə çəkilişdə də görəcəyik efirdə. Yəni körpə uşaq gətiriblər 20 günlük əyri boyunluq. Ay, yəni Allah. Boynun əyri tutan uşaq. Orada monitorda da var. Bəli, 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 baba körpəmiz 20 günlük uşaqdır. Bizə müraciət etdi. Anası nə qədər maniyyə yığsa da boynu daimi bir tərəfdədir. Bu artıq risk faktorudur. Skalyoz üçün bəli, bu nə baş verir? Burada boyun fəqərlərinin eyni zamanda daha sonra onurğa fəqərlərinin dönməsi, rotasiyası baş verir. Doktor, hər yaşdan danışmışdıq, amma 20 günlük bir 5 günlük də var. 5 günlük, günlük də var. Bəli, hətta 5 günlük uşaqlarımız doğuş da var ki. Doğuş travmasıdır mı? 5 günlüklər daha çox olab körpələr pleksopatiya, doğuş travması. Yəni sinirin zədələnməsi nəticəsində ətrafın birinin işləməməsi. Ay, ay, ay. Bunu dərhal ya elə ginekoloq oradaca müşahidə edir, bu travma aldı. Və yaxud evdə anası baxır, uşaq bir qolun qaldırır, bir qolun qaldıra bilmir. Doktor, hətta yəni, mən o vaxtlar bir rast gəlmişdim, hətta 4 kiloqram doğulan, 4 mü ya 4 kilo yarım mı təbii yolla uşaq bəli, dünyaya gəlmişdi. Bəli, bəli. Onda çiyinlərində sizin dediyiniz problem var idi. Bu daha çox ağır çəkili və düzgün gəlməyən, çiyin gəlişi gələn uşaqlarda aha. olur. Bazı kələfinin zədələnməsidir aha. və bu zədənin də nəticəsində müalicə taktikası seçilir. Bəzən hətta böyük uşaqlarda da gəlir, biz bunu görürük. Qolun birinin digərindən qısası, əlin birinin digərindən kiçik olması. Aha. Əl rotasiyaları yox. Doktor, yəqin onlarda müalicə daha rahat olar. Çünki hələ qədər olduqlarına bəli, görə. Həmin uşaqlarda bir kursda yetərlidir. Hə, bir kursda keçir bu. Zədələnmə dərəcəsindən çox şey asılıdır. Amma aha. erkən başlanan müalicə hər sahəyə aiddir. Bu təkcə aha. uşaqlar deyil, istər böyüklər, istər digər sahələr erkən başlanan müalicə daha tez efekt verir. Bugün müzakirəmizə yeni doğulmuşlardan başladı. Bəli. Yəni bu yenilik oldu əslində. Həqiqətən yəni sırf sizin sahənizdə yeni bəli. Doğulmuşların olduğunu bilmirdim. Bəli, yəni onu demək istəyirəm ki, həmin uşaqlar özləri risk faktorudur. Bəli. Yəni bundan başqa qazanılma olduqca çoxdur. Yəni ikincili olaraq skalyoza gətirən problemlər var. Məsələn, bir idiopatik skalyoz var ki, bu 9-14 yaşı daha çox əhatə edir. Daha çox qız uşaqlarında faiz etibarilə çoxdur. Maraqlı. Daha və sürətli boy artımına təsadüf edir. Aha. Amma belə bir şey var. Anadan yeni yetməlik çağına. Yeni yetməlik çağı. Anadan gəlmə skalyoz varsa, aha. bu daha sürətli. Yəni bizdə artıq bu o yaşa gəlib çatmır. Valideynlər 3, 4, 5, 6 yaşlarında artıq uşaq oturanda bir tərəfinin qabarması, yəni düzgün oturmaması, əyriliyi hiss edirlər. Yəni anadan gəlmə skalyozların proqnozu daha pisdir, daha sürətli. Gedişə malikdir və artımları daha sürətli olur. Qazanılma dediyim kimi ola bilər. Uşaq vaxtın xəstəlikləri var ki, məsələn, buz çanaq oynağın displaziyası, çıxıq kimi tanıdığımız çıxıqlar, buz çanaq oynağın yarım çıxığı, yəni sonra ayaqlarda olan gedən deformasiyalar. Yəni həm x-vari əyriliklər, ayağın formasına görə o-vari əyriliklər, raxitin qalıq əlamətləri,
yastı pəncəlik, əyri bəncəlik, ayaq içə basma, yəni bir çox deformasiyalar var ki, bunlar ikincili olaraq onurğanın skalyozuna gətirən və uşaq serebral iflici, yəni uşaq serebral iflicində mütləq bir müddətdən sonra orada düzgün oturma olmur, əzələ tonusu daha yüksək olur, bəli, bir tərəfə çəkir və o hallarda ikincili olaraq biz skalyozu görə bilirik. Çünki burada nə baş verir? Məsələn, bu sadaladığım xəstəliklərdə birincisi çanaqda olan asimetriya pozulur. Yəni biz burada bunu göstərə də bilərik. Qoy bu cür arxa hissəsinə. Aha, qolu düşməsin. Aha. Düşməyəcək. Yəni bu gördüyümüz arxadan baxdıqda onurğamız düz şəkildədir. Amma yandan baxdıqda onurğamızın əyriliyi var. Bayaq siz toxunduğunuz kifoz lordoz, boyun lordozu, döş kifozu, bel lordozu. Yəni bu fizioloji olaraq əyriliyimizdir. Amma bəzən bu əyriliklərin artması, lordozun dərinləşməsi ola bilər, düzləşməsi ola bilər. Döş kifozunun düzləşməsi ola bilər, bu özü bir patologiyadır. Və yaxud da qozbellik kimi qabarmasını görə bilirik. Eyni zamanda bel nahiyəsinin. Yəni daha çox bugün rastlandığımız kifozla bir yerdə rastlanan skalyozdur, kifaskalyoz. Əlbəttə bu əyriliklərə də biz diqqət yetiririk. Bu zaman müalicə birlikdə gedir. Və burada gördüyümüz kimi daha çox formasına görə həm esvari, bu daha biraz gəliz formada və cevari formada olur, bir tərəfə əyilmiş. Və funksional skalyoz, rotasiya olunmuş skalyoz var. Bu tərəfə belə əyilmə mi? C budur mu? Bir tərəfə əyilirsə C-dir. Məsələn, çiyin bir tərəfə, çanaq bir tərəfə qalxırsa, bu esvaridir. Yəni, hə, aydındır. Yəni, esva bir tərəfdə torakolumbar deyirik. Tutaq ki, döş qəfəsində, məsəl üçün sağa, bel şöbəsində sola, əks istiqamətlərə. Yəni, bəzən əksər vaxt bu esvaridir. Funksional rotasiya olunmuş skalyoz dedik. Funksional odur ki, müəyyən bir səbəbdən düz oturmayıb bir tərəf üstə oturubdur. Yəni, müəyyən bir, yəni uşağın uzun müddətli bir tərəfli sumka daşıması, yəni əgər rotasiya, fırlanma yoxdursa onurğada, o fırlanma nədir? Yəni, onurğa öz oxu ətrafında və bu cür fırlanır. Yoxdursa, bu daha tez geri dönə. Məsələn, funksional skalyoza fəqər arası disk yırtığın, qrijaları biz deyə bilərik. Yırtıq zamanı xəstə qeyri-iradi olaraq sıxılmanın əks tərəfinə əyilir. Və hətta müayinədə, MRT görünüşlərində də orada əyrilik görür. Amma bu müayinəni götürdün, sinir sıxılması götürüldüsə, əvvəlki vəziyyətinə qayıda bilir. Bu geri dönəndir. Rotasiya olunmuş, həm fırlanma olan skalyozlarda biraz işimiz çətin olur. Çünki burada həm əzələlərin gərginliyi artır, əzələ tonusu artır. Ümumiyyətlə, skalyozda əzələlər fərqli olur. Yəni, bərabər vəziyyətdə olmur. Bir tərəf əzələlər güclü olur, bir tərəf əzələlər boşalmış olur. Yəni, bunu nəzərə alıb, burada fərqli işləmlərindən işləmək lazımdır. Aydındır. Mən tamaşaçılarımıza bir daha söhbətimizin əvvəlini xatırlatmaq istəyirəm. Bir ay boyunca bioloji təbabət klinikasında artıq skalyoz məktəbinə start verilir. Doktorun müayinəsi pulsuz olacaq, ödənişsiz gəlib müayinə etdirə bilərsiniz. Övladlarınızı xüsusilə də yeniyetməlik çağında olan, övladı yeniyetməlik çağında olan valideynlər diqqətli olsunlar. Əgər diqqət etmişsinizsə, biz həkimlərimizlə danışanda onlar yeniyetməlik çağını xüsusi vurğuluyorlar. Həm allergik xəstəliklərdə, həm müəyyən hormonal xəstəliklərdə və eyni zamanda dayaq hərəkət sisteminin xəstəliklərində yeniyetməlik dövründə artım müşahidə olunur. Ona görə doktorlar bunun maksimum 16 və 17 yaşa qədər aradan qaldırılmasının vacib olduğunu vurğuluyorlar və sizin üçün də gözəl bir fürsət. Ən azından şübhəniz varsa, doktor ödəniş etmədən gələcəksiniz, bir müayinə etdirəcəksiniz övladınızı. Hansısa bir problem varsa, sadaladığımız xəstəliklərlə bağlı skalyoz olsun, kifoz olsun, lordoz olsun. Xüsusən mən oğlan uşaqlarında da bu lordoz və kifoz problemlərini çox görürəm. Əgər övladlarınızda varsa, bax, 3 ay yay tətili sizin üçün ən gözəl bir periyoddur, çünki məktəb vaxtında həqiqətən çox çətin olur. Həm dərslər var, müəllim yanları var uşaqların. Biz bu aksiyaları sona xam, təkcə yay ayları yox, demək olar ki, vaxt aşırı. Müntəzəm edirsiniz, bəli. Yay amma daha əlverişlidir, düşünürəm, doktor. Yay daha əlverişli olur ki, çünki məktəb proqramı da çətindir, doğrudan da müalicə ilə bir yerdə çatdıra bilirlər. Hələ sizin masallı filyanınız daha gözəldir, orada təbiətin qoynunda gəzintilər. Eyni, bəli, şərait həm masallı bioloji təbabətdə, həm Göyçay bioloji təbabətdə, həm Sumqayıt bioloji təbabətdə.
Əbdülobəddə, yəni eyni şərait mərkəzdəki kimi. Orada biraz təbiət məni aldığına görə. Orada daha bəli, daha güzel. Təbiət həqiqətən yaşıllığın içində gözəl bir. Ümumiyyətlə, klinikaların hər birində bütün şəraitlər var. Yəni biz dediyimiz həm filiallarda, həm Bakıda bütün o şərait var. Mən hətta o şifahi məlumatı tamaşaçılarımıza çatdıranda yəqin ki, diqqət eləmisiniz. Eynisi ilə rəqəmsal rentgeni olsun, tomoqrafiyası olsun, müayinələri olsun. Yəni bütün mütəxəssislər müxtəlif filiallarda yerləşdiriliblər və vaxtaşırı da həm də filiallara gedir Bakıdan mütəxəssislərimiz. Siz səfət önsə həftənin üçüncü günü Göyçay Bioloji Təbabət Klinikasında bəli, xəstə qəbulu həyata keçirdirik. Yəni bununla da hər həftə getməklə xəstənin dinamikasını izləyirik. Kimlər Göyçaya yaxındırsa, artıq Bakıya gəlməyə ehtiyac yoxdur. Elə oradan Göyçaya, Bioloji Təbabət Klinikasının filialına gedirsiniz, doktorlarla belə deyə görüşürsünüz, doktorumuzla da görüşmək istəyənlər həftənin üçüncü gününü mütləq qeyd etsinlər. Övladlarınızı da apara bilərsiniz, özünüzün də hər hansı bir probleminiz varsa gedib görüşə bilərsiniz. Doktor, siz də inteqrativ tibbin yanaşmasında mənə çox maraqlıdır. Bu xəstəkləri necə müalicə edirsiniz? Çünki biz skalyozdan danışanda, məsələn, müxtəlif klinikalarla görüşürük, fizioterapiyası var, rehabilitasiyası var. Sizdə fərqli yanaşma nədir? Fərqli yanaşma budur ki, yəni biz hər zaman deyirik, inteqrativ tibb orqanizmə vahid bir sistem kimi yanaşmaqdır. Yəni sadəcə dizim ağrıyır, dizimi müalicə edim. Tutaq ki, onurğamda əyrilik var, yalnızca bunu, başım ağrıyır bunu. Yəni birinci növbədə vahid bir sistem kimi yanaşdıqda bu xəstəliyi törədən, əmələ gətirən səbəblər, onu provokasiya eləyən amilləri üzə çıxardaraq və xəstənin yanaşı xəstəliklərini nəzərə alaraq müalicə sistemi qururuq. İnteqrativ tibbdə əlbəttə uşaqlar üçün də istənilən sahədə eyni zamanda uşaqlar üçün də fərqli yanaşmalar var. Məsəl üçün, biz baxırıq, burada onurğada tutaq ki, əyrilik var. Bu nədən əmələ gəlir? Biz bayaq yeniyetmə dövrünü vurguladıq. Yeniyetmə dövründə tutaq ki, niyə birdən-birə inkişafın sürətli olan dövründə xəstəliklər üzə çıxır? Eyni anda da skalyoz, sümük sürətlə böyüyür. Əzələ isə çatdıra bilmir. Ona görə də bunlar arasındakı balans pozulur. Yəni, mütləq biz orqanizm üçün lazım olan mineralları nəzərdə tutmalıyıq. Yəni, inteqrativ tibbdə də bu mineralların ölçülməsi, orqanizmdə olan vitaminlərin, yəni bu qədər toplu SOCEK deyilən bir müayinə aparatı var ki, yəni bu orqanizmdə bütün olan, toxumada olan mineralları, vitaminləri, ağır metalları, hətta orqanizm üçün zərərli olan ağır metalları. İndi əgər biz burada göstərsələr... Doktor, çox üzr istəyirəm. Qısa bir fasiləmiz var. Fasiləyə ayrılacaq. Mən sizin Göyçay filialı barəsində tamaşaçımıza məlumat verim. Bakı Bioloji Təbabət Klinikasından bir qrup nevroloq, pediatr, oftalmoloq, ginekoloq, uroloq, androloq və s. ixtisaslı həkimlər müntəzəm olaraq hər həftənin 3-cü və 6-cı günləri Göyçay Bioloji Təbabət Klinikasında pasientlərin qəbuluna edirlər. Bu klinikaya da təkcə Göyçay vətəndaşları deyil, Qəbələ, Zərdabuc, digər rayonlarda yaşayan pasientlər də müraciət edə bilərlər rahatlıqla. Klinikada müasir laboratoriya, oftalmoloji və LOR tomografiya, LOR avadanlıqları, fizioterapiya və rehabilitasiya kabinetləri, kompüter tomografiya, rəqəmsal rentgen aparatları pasientlərin xidmətindədir. Bakıya gəlməyə ehtiyac yoxdur bir sözlə. Əlaqə nömrələri 20-274-70-80, 20-274-70-90, mobil nömrədən isə 055-259-70-90 nömrələrini yığmaqla ətraflı məlumat əldə edə bilərsiniz. Bir daha qeyd edeyim, bu Göyçay Bioloji Təbabət Klinikası barəsində verdiyimiz məlumat idi. Adətən insanlar hətta Bakıya gələndən sonra xəbərlər olur ki, sən demə Göyçayda da var imiş filial. Buyurun yəni. Biz müzakirəmizə davam edirik. Tamaşaçılarımız diqqətli olsun. Ekranda gördüyünüz tək nömrə efirimizin birbaşa nömrəsidir. Yığmaq istəyən tamaşaçılarımız üçün heç bir ödəniş tələb etmirik. Digər nömrələr, çoxsaylı gördüyünüz nömrələr isə Bioloji Təbabət Klinikasının nömrələrdir. Həmin nömrələri götürün, qeyd eləyin. Müraciət edəcəyiniz mövzularla bağlı daha detallı suallarınızı ünvanlayın. Doktorumuzla biz bugün nədən danışırıq? Hətta yeni doğulan körpələrdən başladıq biz bugün mövzumuza. Sən demə 5 günlük, 20 günlük nümayiş etdiririk monitor. Orada da var. Doğum travmaları ilə, sinir zədələnmələri ilə, bu çanaq oynağının çıxıqları ilə adətən körpələr dünyaya gələ bilirlər və analar doğumun o ilk günlərində bu problemlərlə qarşılaşa bilirlər. Doktorlarımız həmin problemləri də zamanında və doktor deyir ki, hətta bir kurs belə yetər onlara adətən, əgər dərin bir problem yoxdursa orada. Daha tez müalicəyə tabi olur, amma zamanında bunu aradan qaldırmaq mütləqdir və burada analar gərək diqqətli olsun. Əlini bəzən dediniz qaldıra bilmir, şah hərəkət edə bilmir. Diqqətli olurlar. Çiyinində fərq görünür. Boynunun bir tərəfə daimi tutmasın. Yəni görür ana nə qədər maniyə qoysa da
Uşaq daimi bir tərəfə baxır. Bu qısa boyunluq deyirlər, əyri boyunluq deyirlər. Bəli. Bunlar özü gələcəkdə doğrudan da elə onurğanın əyriliklərinə, skalyoza gətirən amillərdir. Yəni formalaşmamış, formalaşmamış. Əlbəttə, sonra daha çətin olur. Nə qədər ki körpədir, nə qədər ki çətin olmurmu onlarla işləmək? Yox, artıq mütəxəssislər yetişiblər, yəni ondan şey illərdir məşğul olurlar. Yəni çətin deyil. Çox balaca. Mən bu aparatdan danışdım. Bəli, doktor, gördüm keçəndə bunu sizin klinikadan. Öncə, bəli. Nədir bu? Bu sotek aparatıdır. Orqanizmdə metalları, mineralları, ağır metalları, yəni yenə deyirəm, orqanizm üçün lazım olmayan belə ağır metalları, lazımlı vitaminlər, minerallar, yəni bunların ölçülməsi olan bir aparatdır. Yəni burada böyük bir siyahıda, yəni mineralları... Sotek. Bəli, müayinəsini verir. Yəni bu orqanizmdə defisit olan mineralların və yaxud da ağır metalların hansı ki lazım olmayan ağır metalların bədəndən çıxarılması. Bir neçə gün öncə doktor klinikanızdaydım. 12 yaşlı bir qız uşağını gətirmişdə autizmlə əziyyət çəkən. Çox ciddi şəkildə ağır metallar aşkarlandı orqanizmində. Bəli, autizmin bir səbəbi də doğrudan da elə həmin ağır metallarından orqanizmin zəhərlənməsidir. Belə deyək. Yəni bunu aşkar etdikdə fərdi olaraq bu cihaz yenidir. Yenidir. Sotek cihazı. Deməli, orqanizmdə olan ağır metalların təyin olunması. Və faydalı mineralların, vitaminlərin. Hansı azdır, hansı çoxdur. Bəli, onu balansını düzəltmək üçün təyin olunur. Doktor, bugün düşünürəm ki, bu cihazların sayı həqiqətən çoxaldılmalıdır. Bugün bizim əgər ətraf mühiti nəzərə alsaq, ekoloji vəziyyəti, qidalanmamızı nəzərə alsaq, çünki defisiti aradan qaldırmadan, yəni olunan müalicə də nəticəsiz olur. Yəni həmin defisiti korreksiya edərək, bundan sonra müəyyən verdiyimiz biotənzimləyici preparatlar, əgər uşağın yaşı imkan verirsə, homosiniatriya, yəni həmin bioloji paravertebral olaraq onurğa ətrafı əzələlərə xüsusi seçilmiş iynələrin vurulması, əlbəttə uşağın yaşı və ona imkan verməlidir ki... Doktor, bu uculuq nədən ötürüdür? Mən əvvəl görmüşdüm, qara ilə əlim müxtəlif nöqtələrindən dalğalar alınırdı. Bir də o barmaqda götürür. Bəli, onlar fərqli-fərqli stres faktorunda ölçür. Stres faktorunda ölçür. Yəni, orqanizmin ümumi stres faktorundan da, yəni burada gördüyümüz kimi... Doktor, orqanizmin stresi dedikdə nəyi nəzərdir? Görsünüz, həm ürək, həm sinir sistemi hamısını göstərir. Ümumi stres. Ümumi, bəli, ümumi orqanizmin stres faktorundan. Yəni, hətta burada kardioloji, sinir sistemin digər sistemlərdən də xəbər verə bilir ki, yəni ümumi hansı tərəfdə çatışmayan tərəf var. Yəni, bu biz tək uşaqlar deyil, istənilən xronik xəstəliklər, yəni bilirsiniz, inteqrativ tibdə əsas müalicə olunan xəstəliklər xroniki xəstəliklərdir. Uzun müddətli davam edən xəstəliklərdir ki, ən çox bizə üz tuturlar. Yəni, bu xəstəliyi ilə mübarizə üçündən bir çox müayinə qanın qaranlıq sahədə müayinəsidir. Bəli, çox unikal bir müayinədir. Və eyni zamanda mütləq onurğamız üçün müasir rəqəmsal rentgenlən istifadə edir. Çünki diaqnozu qoymaq üçün dərəcəni, ağırlıq dərəcəsi 4 dərəcəyə qədər olur skalyozda və həmin dərəcəni təyin etmək üçün eyni zamanda rəqəmsal rentgenlərdən istifadə edirik. Mütləq uşağın yanaşı xəstəlikləri bəzən illərlə vitamin D, kalsiy, digər minerallar, vitaminlər qəbul edirlər ki, amma baxırsan ki, hamısı sıfır vəziyyətdədir. Çünki uşağın həzm sistemi də normal olmalıdır ki, içilən, qəbul edilən dərman orqanizmə paylaşa bilsin. Ona görə də mütləq həzm sisteminə nəzər yetirmək lazımdır və bundan sonra bir kompleks müalicə sistemi, yəni sistemi təyin edirik. Burada həm inteqrativ tibbin, biotənzimləyici müalicələr və eyni zamanda müasir fizioterapiya. Çünki onurğa, skalyoz xəstəlikləri rehabilitasiyasız mümkün deyil. Yəni, rehabilitasiya özü nə deməkdir? İtirilmiş funksiyanın bərpası deməkdir. Amma hər uşağa, yəni individual yanaşılmalıdır, fərdi. Hansı əzələ güclənməlidir, hansı əzələ relaksasiya olunmalıdır. Artıq, məsələn, relaksasiya oldu, onurğa bərabər vəziyyətə gəldi. Bundan sonra digər trinajordur, üzmədir. Məsəl üçün, ağır dərəcələrdə ümumiyyətlə üzgüçülük əks göstərişdir. Niyə? Çünki ağır dərəcədə bəzən üzmə bizim gözlədiyimizdən daha mənfi tərəfə, əks tərəfə yönəldə bilir. Və lazım olmayan əzələni gücləndirir ki, artıq ona təsir edib onurğanı əvvəlki vəziyyətinə gətirmək çətin olur. Ona görə də mütləq yaxşı olar ki, həkim müayinəsindən keçsinlər və həmin proqramları həkim artıq təyin eləyə bilər. Yəni, bu cür vaxtında ümumiyyətlə yeniyetmələrdə
o qədər də ağrı olmur. Yəni bu uşaqlar daha çox valideynin gördüyü asimetriyada, yəni bir yerişi düzgün deyil, duruşu düzgün deyil. Dayanır, o balacanı orada gördükcə. Balacanı gördükcə. Ay can, o qədər balacadır. Bu qəfəs terapiyadır bu gördüyümüz. Bəli, türkülər uzay terapi də deyilir. Serebral işleyicilərdə əcəb bir çox, bəli, bunun avadanlıqları çoxdur. Yəni aha, gördüyümüz kimi içində xəstənin yeriməsi üçün, müvazinətin saxlaması üçün, iməkləməsi üçün, yəni hər bir üçün yəni orada avadanlıqlar var ki, bu qurğudan istifadə edirik. Xüsusən də uşaq serebral iflicinin müalicəsində olduqca effektli bir müalicə üsuludur. Bu etap-etap gedərək burada tutaq ki, iməkləmədir, oturmadır. İlk öncə boyunu saxlamaq lazımdır. Bəzən boyunu saxlamadan, bax bunu da deyim, ən çox bir tərəfdən də uşaqlar hələ yeriməyə hazır olmayan vaxtdan analar xadan oklara qoyurlar. Bəli. Yəni yeriməyə sövq edirlər. Bu olmaz. Çünki ayaq əzəlləri hələ ona hazır deyil. Amma bu biraz belə deyək, can qutaran şey kimi uşağı qoysun. Uşaq yəni özü üçün ayaq üstə təmas verə-verə digər problemlərə gətirib çıxardır. Və buna görə də uşağın ümumiyyətlə iməkləməsi olduqca əhəmiyyətlidir. Yəni uşaq o iməkləmə dövründə iməklədikcə onurğa ətrafı əzəlləri ən yaxşı gücləndirdiyi dövrdür ki, ayağa qalxdıqca onurğa ətrafı əzələlər buna hazır olsun. Yəni ona görə də o periodları uşaq tutaq ki, başın saxlamadı, oturmadı, iməkləmədi, dərhal onu yeritməyə sövq etmək olmaz. Bu periodları nəzərdə saxlamalıyıq və ona görə də belə bir ardıcıl keçməlidir. Bəli. Bu uşaq serebral iflicidir və yaxud da əzələ zəifliyidir, hərəki ləngimələrdir. Doktor, hətta bir həkimimiz də unutdum, amma kimlə bunu müzakirə eləmişdik. Dedi, uşağın iməkləmədən birbaşa gəzməsi özü də bir problemdir. Bəli, çünki mərhələni itirir arada. Bəli, mən onu vurguladım ki, mütləq o həmin mərhələni analar öz uşaqlarına sövq eləməlidir. Oturmağa məcbur etmək olmaz, gəzməyə məcbur etmək olmaz. Mərhələli öncə oturacaq, iməkləyəcək. Uşaq əgər tutub ayaq üstə qalxırsa, artıq uşaq onu saxlamağa bu əzələlər hazırdır. Ümumiyyətlə, bu problemin... Özü eləməlidir bunu. Özü eləməlidir. Bu problemin əmələ gəlmə səbəbi birinci növbədə elə əzələ zəifliyidir. Yəni biz bilirik ki, sümüklərimizi bizi ayaq üstə saxlayan eyni zamanda möhkəm əzələ qruplarımızdır. Doktor, deməli valideyn olaraq etdiyimiz səhv odur ki, bəzən uşaqları məcbur edirik, nəinki axarına buraxmaq və sadəcə biz bir müşahidəçi olmalıyıq. Bəli, bəli. Bu periodlar ardarda gəlir mi? Bəzən sevinirlər valideynlər, sevinə-sevinə, doktor 9 ayında gəzibdir. Bu yaxşı bir şey deyil. Yəni 9 ayında gəzən uşaqların əksəriyyətində ayaqlarda deformasiya görürük. Daha çox o var deformasiya. Əzələ hələ hazır deyil. Yəni uşaq ola bilər aktivdir, qalxıbdır, çevikdir, amma əzələ buna hazır deyil. Deməli yaşına, ayına görə uşağın inkişafı doğru getməlidir. Bəli, nə tez, nə gec olmalıdır. Nə tez, nə gec olmalıdır. Valideyn də bunu müşahidə etməlidir. Adətən valideynlər skaliozlarda, məsələn, üzr istəyirəm, serebral iflicilərdə niyə gecikirlər? Çünki o ilkin mərhələdə onu tutmurlar. Bəli. Məsələn, baxmırlar ki, uşaq başını saxlayır mı, saxlamır mı? Artıq 3 ayına qədər, 3 ayında uşaq başını saxlamırsa bu bir siqnaldır. Mütləq həkimə müraciət edin. 3 aylıq uşaq başını tuta bilmirsə, artıq baş tuta bilmirsə mütləq problemdir. Həkimə müraciət eləməlidir. Onun səbəbi, nədən ortaya çıxır bu, öyrənmək lazımdır. Doktor, inanın, bəzən o qədər qəribə valideynlərlə rastlaşıram. Baxırsan ki, 5 yaşı var, uşaq bir kəlmə söz belə demir. Deyir, problem olar səncə. Deyirəm, yox. Artıq məktəb yaşlıdır uşağın, uşaq danışmır. Burada ən yaxşı birinci evdən başlayır analardan. Yəni, ən yaxşı uşaqlar üçün həmin təhlükəni aradan götürmək üçün birinci növbədə analarımız diqqətli olmalıdır. Yəni, ən azı uşağın ən azından bəlkə çanaqda olan asimetriyanı görməyə bilərlər. Amma çiyində olan asimetriyanı görmək olur ki, uşağın çiyin bir tərəfə tutur. Boynun qabağa tutur, çiyinlər qabağa eylir. Elə bir ucdan deyir ki, düz geri, düz dayan, ayağını düz at, ayaqların içə basırlar və yaxud da çölə basırlar, topuğun içə basması, bunlar hamısı çanağın asimetriyası və verilən onurğaya... Doktor, bir də oturuş qaydalarında, siz dediniz, onu yaxşı xatırladın, V formasında oturması. Bəli. Uşaqların ən sevdiyi oturuş formasıdır, buna cəzə verməyin, əziz analar. Yox, qətiyyən olmaz. Ayaqlarını çölə, belə deyək, çöl tərəfə açaraq uşaqların ən sevdiyi... Qurbağa oturuşu da deyirlər bunu. Ən sevdikləri oturuşdur uşaqlardır, qətiyyən buna icazə verməyin. Doktorlarımız onun izahını çox gözəl verir. Yəni, bəzən fikirləşirik, qamət pozunluğu, skalyoz dediyimiz xəstəlik adi görünə bilər.
Amma doğrudan da biz artıq böyük yaşlarda bunun altında hansı böyük fəsadlar gəlir biz bunu görürük. Yəni. Hətta onurğanın, qamətin pozğunluğu böyük yaşlarda fəqərə arası disk yırtığına qədər gətirib çıxarda bilən bir amildir. Biz de doktorumuzla bugün danışırıq skalyozlar, lordoz və kifoz problemlərindən uşaqlarda özünü daha çox və sıx göstərən problemlərdən biridir. Qızlarda daha çox görünür deyir doktorlarımız və yeniyetməlik dövründə artmaya meyilli xəstəliklərdir. Və bunu nəzərə alaraq bioloji təbabət klinikası vaxtaşırı və müntəzəm şəkildə, yəni bu onların artıq bir rutinidir deyə bilərik, gözəl bir dəstək olurlar bu cür ailələr. Uzun müddətli doktorların müayinəsini ödənişsiz edirlər. Ki, əgər övladında hər hansı bir şübhəsi olan valideynlər varsa, gəlib övladının belə bir probleminin olub-olmadığını dəqiqləşdirsin. Xüsusən də yay ayları dönəmində müalicə üçün çox əlverişli bir zamandır. Olsun Bakıda, olsun bölgələrdə, həmin mərkəzlərdə aparıb övladlarınızı müalicə etdirə bilərsiniz. Və artıq başlayıb, eləmi doktor? Bir bəli, ay boyunca bəli, ödənişsiz bəli. Müayinələr başlayıb artıq. Bəli, bəli, ödənişsiz müayinələrimiz davam eləyəcək. Valideynlər yararlana bilər. Doktor, yaş həddi 18-dir mi? Bəli, yaş həddi 18-dir. 18-ə qədər, çünki uşaqlar nəzərdə tutulur bəli, burada. Bəli, uşaqlar və həkimlərimizin də həmişə dediyi odur ki, bu yaş dövrünü keçmədən uşaqların o problemlərini həll etmək lazımdır. Çünki artıq skelet formalaşmaq və sümüklər bərkiməyə başlayır. Bundan sonrası çox çətin olur. Əlbəttə. Yəni, nə qədər ki kövrəkdir, nə qədər ki orqanizm hələ özünü belə deyək, formalaşdırmayıb, o dövrdə müalicəni aparmaq vacibdir. Doktor, belə bir sual verim sizə. Müalicəyə tabi olmayan formalar var mı? Var. Var. Buna idiopatik skalyoz deyirlər. Aha. Yəni, səbəbi məlum olmayan. Belə deyək. Bunu, nə etsəsə mümkün deyil, eləmi? Yəni, bəzən görürsən ki, doğrudan da valideyn də vaxtında gətiribdir. Bəzən mən valideyni qınıram. Bəs sən hardaydın bu vəziyyətə gəlib uşaq? Böyük, bu yaxınlarda böyük bir kifozla, inanın ki, yəni, belə bir qozbelli ilə, yəni artıq orada skalyoz deyil, o qozbelli o dərəcədə idi ki, böyük bir kifozla müraciət etdi, bölgəmizdə idi. Yəni, birdən valideyni qınıyıram ki, bəs hardaydın bu vəziyyətə çatana qədər uşağı? Dedi, söylədi ki, doktor, 5 yaşından müalicəyi elətdirirəm. 5 yaşından. Bəzən belə də olur, valideynlər aparırlar, yəni, ümumiyyətlə, birinci növbədə ən yaxşı halda qarşısını almaqdır. Yəni, olduğu var olan dərəcədən artmasın. Aha. İkinci növbədə yaşı və hələ ki, əzələləri imkan verdiyi qədər biz onu geri qaytarırıq. Yəni, bəzən tutaq ki, ən azı bir üçüncü dərəcədən geri qaydan ikinci dərəcə skalyoz özü böyük nəticədir. Və yaxud da ikinci dərəcədən birinci dərəcəyə qaydan skalyozlar özü böyük nəticədir. Yəni, inanın ki, hər dərəcədə hətta kop bucağı 3-dən 5, 10-dan 70-105-ə qədər olan uşaqlar müraciət edirlər. Yəni, çox ağır deformasiyadır. Artıq ürək yəni ağırlaşdıqda ümumiyyətlə onu yeri gəlmişkən vurğulayım ki, skalyoz təkcə qaməti pozmur. Aha. Bu bizim tək görkəmimiz deyil, eyni zamanda daxili orqanların. Təbii bax, ki. Burada gördüyümüz sinirlər, görürsünüz, onurğadan çıxır, təqər arası. Onlar hamısı daxili orqanları innervasiya edir, yəni. Qidalandırır. Buradakı əgər bir problemlər nahiyə uyğun olaraq həmin daxili orqanların funksiyasını pozur. Buna görə də döş qəfəsində olduqda ürək sıxılma, təngi nəfəslik, darıxma artıq ürək və ağciyərə ciddi fəsadlar verə bilər. Yəni belə halda düzdür, artıq bu əməliyyata göstərişdir, böyük bucaq altında və xüsusilə də həyatı təhlükəsi varsa. Müəyyən bir mərhələ çalışırıq birinci, ikinci mərhələlərdə karsetlərdən istifadə etməyək. Çünki ən yaxşı karset bel əzələmizin, yəni özümüzün olan onurğa ətrafı əzələlərdir. Öz gücümüzü, öz gücümüzü möhkəm karset kimi saxlamalıyıq ki, onurğanı buraxmasın. Amma daha ağır dərəcədə karsetlərdən, ayaq üçün olan ortezlərdən istifadə edə bilirik. Yanaşı müalicə ilə, fizioterapiya ilə, biotənzimləyici müalicə ilə, eyni zamanda bunların köməkliyi ilə. Amma müəyyən bir mərhələ var ki, artıq bu üçün əməliyyatdır. Bəzən valideynlər doğrudan da istəmirlər, mən də bir həkim kimi, ana kimi onları çox gözəl başa düşürəm. Amma əgər uşağın həyat təhlükəsi varsa, artıq bu əməliyyata göstərişdir. Bizim işimiz müalicə həkimi olaraq və inteqrativ tibb həkimi olaraq vaxtında geri qaytarmaqdır. Aynen. Ona görə biz bu aksiyaları eləyirik ki, bəlkə elə valideyn var, diqqətli deyil. O görə bilmir, çiyində bir aşağı, kürəktinin biri qabarıbdır. Belə halda yararlansınlar, yəni müraciət etsinlər. Erkən mərhələdə aşkarlansın. Bəzən elə vaxt olur ki,
Xırda məsələn, baxanda görürsən, sümük əzələ sistemi çox zəifdir, 5 yaşı var, heç bir qamət pozğunluğu yoxdur. Vaxtında ona lazım olan sümük üçün, əzələ üçün lazım olan mineralları, vitaminləri təyin edirsən və gündəlik evdə olan məşqlərini verirsən. Hətta heç klinikaya o yetərli olur ki, yəni gələcəkdə boy artımı dövründə onun sığortasıdır. Yəni sığortalayır ki, artıq bu əmələ gəlməyəcək. Ona görə biz daimi deyirik ki, vaxtında müraciət edin ki, vaxtında biz də sizə kömək eləyə bilək, daha uyğun olsun, amma yenə də ağırlaşmış formada gəlsə belə, həmin mərhələyə uyğun müalicə taktikası seçilir. Həm də doğulan uşaqlarda o DNA-nin, kalsinin və s. bu kimi vitaminlərin qəbul olunmasına valideynlər diqqətli olmalıdır. Adətən doktorların gözündən yayınır, pediatrlar təyin etmirlər, amma onlar damcı formasında vaxtaşırı mütləq uşaqlara verilməlidir. Təbii ki, həkimin nəzarəti ilə bu öz başına olmaz və çox vacibdir. Çünki sonradan bir yaşa qədər tutaq ki, əlbəttə bir yaşa qədər buna raxit deyirik. Bir yaşdan sonra artıq raxitin qalıq əlamətlərini görürük. Döş qəfəsinin çökməsi və ya qabarması, onurğadakı həmin bayaq dedim rotasiya, burulma, o eyni zamanda döş qəfəsinə də verir. Uşağı soyundurub baxdıqda döş qəfəsinin bir hissəsi qabağa, bir hissəsi arxaya. Hətta cinsi yetişkənlik dövründə uşaqlarda böyük fəsad verə bilir. Qızlarda süd vəzinin inkişafında asimetriya yaranır, yəni digər menstrual pozunluqlar verir, oğlanlarda cinsi inkişafın ləngiməsini verir. Çünki bayaq söylədim, onurğa eyni zamanda daxili orqanları qidalandırır. Yəni buna görə də cinsi yetişkənlik dövründə bu fəsadlarla da biz rastlaşa bilirik. Artıq burada üçün yanaşı xəstəliklərə də toxunmaq lazımdır, yəni kompleks müalicə getməlidir. Ümumi olaraq artıq müalicə aparılacaq. Doktor, bir də mən burada yaşlı sizdən soruşmaq istəyirəm. Niyə? Çünki bəzən həqiqətən çox gec yaşlarda gələn insanlar olur. Bu mümkündürmü, mümkünsüzdürmü? Mümkündür. Artıq burada nə mümkündür? Yəni kimsə tutaq ki, 35 yaşında müraciət edib, özü də bilir, doktor, mən yeniyetmə dövründən, məktəb dövründən, müalicələrə getdim, sonra ailə qurdum, daha önəm vermədim, bir müddət yaxşıydı, niyə? Artıq artmadı. Sümükləşmə bitdi, elastiklik bitdi. Artmadı, amma bir müddətdən sonra artıq onurğada degenerativ dəyişikliklər başlayır. Burada tutaq ki, mən 35 yaşında olan bir insana gəl sənin onurğanı düzəldəcəm, bu yalan olar. Yəni biz burada nə ilə məşğul oluruq? Onun verdiyi fəsadlarla. Amma səni müalicə etmək lazım deyil deyə də bir şey yoxdur. Çünki əgər... Bunu bilmək istedim ki, yəni o insan evində otursun mu, yoxsa... Mütləq nə başı? Yox, müalicə olunmalıdır. Kürəkdə yanğılı ağrılar verir, qola yayılan ağrılar verir, ayağa vuran ağrılar verir. Bəzən müayinə ilə gəlir. MRT, magnet rezonans müayinəsi eləyib, heç bir fəqər arası disk yırtığı yoxdur, protruziya yoxdur, amma ona bənzər ağrıları var. Bu elə skalyozun verdiyi ağrılardır. Biz burada əzələ spazmın götürdüyü fəqər arası disklərin qidalanmasını yaxşılaşdırdıq. Onun verdiyi simptomlar, əlamətlər var ki, əllərə, ayaqlara, qollara yayılan, kürəyə yayılan ağrıları, onları aradan götürdük və xəstədə artıq rahatlama oldu. Bəzən baxmayaraq ki, yaşı da var, onu xəstənin görünüşündə, həmin pasientin görünüşündə belə müsbətə doğru dinamikasında dəyişiklik olur. Ona görə hər yaşda əgər bu problem varsa müraciət etmək lazımdır. Mən bir daha tamaşaçılarımıza vurguluyum. Skalioz məktəbinin artıq başlaması ilə bağlı bioloji təbabət klinikasının özünə məxsus bir yanaşmasıdır, bir rutinidir. Vaxtaşırı olaraq bunu valideynlər üçün təyin edirlər, belə deyək, yaradırlar bu şəraiti ki, o valideynlər gəlib öyrənə bilsinlər ki, övladlarında belə bir problem varmı, başlayıbmı? Skalioz, lordoz, kifoz və bu 18 yaşına qədər bütün uşaqlara aiddir. Bakı Bioloji Təbabət Klinikasına yaxınlaşa bilərsiniz, doktorların ödənişsiz qəbulundan yararlana bilərsiniz ki, bu problemləri üzə çıxara biləsiniz, əziz valideynlər. Və doktorumuz deyir ki, əslində biz bu məktəbləri başlayandan çox gözəl nəticələr əldə elədik. Çünki deyir, ciddi bir axın və çoxlu problemlərin üzə çıxmasını gördük. Yəni, bu öz sözünü dedi. Yəqin ki, efir vasitəsilə bizi izləyən analarda, həm də məktəblər də bitib artıq, rahatdır gedib gəlmək. Çünki məktəb vaxtı uşaqlarla həqiqətən çox çətin olur. Çünki uşaqların fərqli məşğələləri olur, məktəb olur. Yəni, ana bilmir artıq hansını çatdırsın, amma yayda daha rahatdır. Və filiallarda da bu xəstəliklərin müalicəsi ilə məşğul ola bilərsiniz. Hər birində özünə məxsus və Bakıda yəni nə görəcəksinizsə klinikada, eynisini də bölgələrdə o şəraiti yaradıb rəhbərlik və doktorlar vaxtaş
çox özləri də filiallara gedirlər və orada yerli olaraq sakinlərlə görüşürlər, pasientlərlə görüşürlər. Doktorumuz həftənin 3-cü günləri Göyçay Bioloji Təbabət Klinikasında olur. Gedib qəbuluna yazıla bilərsiniz. Ekrandakı nömrələr vasitəsilə də əlaqə saxlamaq imkanınız var. Doktor, bir də mən istəyirdim burada bir qədər qidalanmaya da toxunaq, nə dərəcədə önəmlidir deyə. Çünki bu dayaq hərəkət sistemidirsə, el arasında ən məşhur olanı xaşdır. Həqiqətən vacib termin. Uşaqların sevmədiyi. Bəli, əslində bir çox insanın sevmədiyi, amma çox faydalı olan. Uşaqların xüsusilə sevmədiyi. Amma çox faydalıdır. Çox faydalıdır. Ən gözəl kollagen mənbəyi, deposu. Yəni, ikinci bir kollagen axtarmayın. Hətta işlədiyimə görə xarici ölkələrdə bu kapsullar şəklində satılır. Bəli, kapsullar şəklində. İndi kollagenlər çoxdur. Yəni, kapsul şəklində kollagenlər və bizim biotənzimləyici müalicə metodlarında da kollagen tərkibli preparatlar var ki, biz onları həm paravertebral, yerli olaraq istifadə edirik, həm peros olaraq istifadə edirik. Yəni, müxtəlif formada istifadə etmək olar ki, bunlar daha effektivdirlər və eyni zamanda düzdür, qidalanmanın rolu çox böyükdür. Yəni, təbii qidalanma olsa əlbəttə daha gözəl. Uşaq hər bir şey lazımı qədər mineralları, lazımı qədər vitaminləri və mütləq sorulma sistemi, həzm sistemi normal olmalıdır ki, bağırsaq qaydasında olmalıdır ki, qəbul etdiyi, yəni istədiyimiz yerə də, o cümlədə sümüyə, əzəllərə də çata bilsin. Amma əgər defisit varsa, bu zaman çalışırıq mümkün qədər də, yəni təbii tərkibli, çünki uşaq orqanizmdir, yəni ona biz müdaxilə etdikdə də biraz ehtiyatlı olmalıyıq. Ona görə çalışırıq ki, lazımı qədər defisit olan və təbii tərkibli müalicələrdən, preparatlardan istifadə edək. Yəni burada... Bax, homosiniatriya dedim, burada bel fəqərəsidir. Xüsusi nöqtələrlə. Bəli, xüsusi nöqtələrə, biotənzimləyici preparatların bioloji aktiv nöqtələrə yer edilməsidir. Yəni, bu həftədə 2 dəfə olmaqla 10-20 seans həyata keçirdilir. Yəni, bu minvalına müalicə kursu aparılır. Lazım olduqda təkrar müalicəyə çağırılır və xəstələr ümumiyyətlə, İndi burada versələr əvvəl-sonra görüntülərimiz də var. Həm vizual olaraq, məsələn, bir rentgen şəkli. Var, bəli, bayaqdan onu nümayiş edir. Bir rentgen şəkli, bəli, ən azı 6-8 bir il ərzində lazımdır ki, yəni istədiyimiz nəticəni görək. Amma burada... 19-dan 12-yə mi düşüb orada? Yaxşı görmürəm. Bəli, bəli, bir seansdan sonra biz dinamikanı izlədik. Bir seans sonrası. 7 dərəcə azalma. Bəli, azalma var, yəni ən azından bundan dinamikaya baxırıq ki, gedişat necədir. Amma vizual olaraq hətta seansın əvvəlində və sonunda 10-15-20 günlük kurs müalicələr təyin olunur. Həmin sonunda vizual olaraq biz çiyinlərin, indi versələr orada, o görüntü də var. Bəli, bayaqdan görürdük orada. Göstərə bilərik ki. Siz söhbət elədikcə biz onları verirdik. Bəli, yəni orada vizual olaraq çiyinlərin simmetrikliyinin olması... 33-dən 12-yə düşüb, çox gözəl nəticədir. Bəli, bu iki kursdan sonra alınan nəticədir. Yəni, çiyinlərin simmetrik olması, çanağın simmetrik olması, onurğanın bərabər vəziyyətə gəlməsi. Yəni, bunun dinamikanı izləmək üçün mütləq həm vizual olaraq... Baxın, doktor, gəldi, görüntülər. Hə, bunları deyirəm. Yəni, burada görürsünüz, birinci şəkildə çiyinlərin asimmetrikliyi əməlli başlı görsənir. Bəli. Uşağın çiyininin birinin aşağı, kürək tininin aşağı. İkinci şəkildə, yəni vizual nəticəni nə demək istəyirəm? Tutaq ki, bir rentgen şəkili üçün 6-8 ay, 1 il lazımdırsa, vizual üçün 10-15-20 gündən sonra belə biz bu görüntünü ala bilirik. Doktor, həm də bunu qız analarına xüsusi olaraq vurgulaq, çünki onların gələcəkdə ana olma kimi bir öhdəliyi var. Bəli. Yəni, və bu adətən həmin dönəmdə çox ciddi fəsad törədə bilir qızlar üçün. Çox ciddi, mən bunu valideynlərə də deyirəm, yəni qızlar gələcəyin anasıdır. Bəli. Ona görə də bu dönəmdə mütləq onların müalicəsi həyata keçirmək lazımdır ki, onlar da sağlam övladlar dünyaya gətirsinlər. Kalyaskada görürəm, aşağıdan qaldırıblar. Beş aylı hamilədir, ağrıları var. Yəni, bu dönəmdə bizim biraz əl-qolumuz bağlı olur, amma mümkün qədər kömək eləməyə çalışırıq ki, yəni həm anaya, həm dölə heç bir ziyan verməyək. Ona görə də bugün doktorlarımız nə deyirlər? Hamilə qalmazdan öncə orqanizm hazırlanmalıdır. Bəli. Ən yaxşı halda bir il öncədən.
Bəli, yəni, hətta hər şeydən uzaqlaşmalı və orqanizm hamiləyə hazırlaşmalıdır. Bəli, bəli stres bunu bugün doktorlarımız sözün əsl mənasında sos yazıb sonuna 3-1 nida qoyurlar. Çünki həqiqətən də problemli uşaqların çox doğulduğunu görür həkimlərimiz və sonradan bu problemləri yaşamaqdansa olmazmı elə hamiləlik öncəsi sağlam bir orqanizmlə hamilə qalasız deyirlər. Əlbəttə. Və biz bugün doktorumuzla birlikdə nədən danışırdıq? Skalyoz, kifoz və lordoz kimi xəstəliklərin daha çox baş qaldırmasından valideynlər nəyə diqqət etməlidirlər? Bioloji təbabət klinikası özünə məxsus hansı yanaşmalarla bu xəstəlikləri müalicə edirlər? Və bir daha vurğulayım ki, yenidən bioloji təbabət klinikasının bir ay boyunca ödənişsiz həkim müayinəsi yenidən qüvvədədir. Sırf danışdığımız mövzuyla bağlı keçərlidir. Skalyoz, lordoz, kifoz kimi dayaq hərəkət sisteminin hər hansı xəstəliyindən övladınızda şübhələnirsinizsə ya da bir doktora görünək varmı bizdə belə bir problem deyirsinizsə buyura bilərsiniz. Sırf bu Bakıya aiddir, filiallara aid deyil bu. Doktorun belə deyə, qəbulundan ödənişsiz yararlana bilərsiniz əziz valideynlər. Həm də yay dönəmidir, rahat müalicə eləyərsiniz. Doktor, təşəkkür eləyirik sizə. Çox sağ olun gəldiyiniz üçün. Mən sizə təşəkkür eləyirəm. Çox sağ olun. Sizə və rəhbərliyinizə hər zaman uğurlar. Biz ayrılan zaman yekunlaşır. Sağ olun. Özünüzə yaxşı baxın.